Salam dəyərli izləyicilər, Çınar TV-nin efirindən hər birinizi xoş gördük və bu günləri sizlərə möhtəşəm bağ yerini sizlərə təqdim edirəm. Ünvanımız Şəmkir rayonunun Təzəkənd kəndidir. Köhnə adı da Leyləbad kəndi gedir. 1 hektar 60 sot ərazisi olan bu möhtəşəm bağı sizlərə ətraflı şəkildə təqdim edəcəm dəyərli izləyicilər. Dəyərli müştərilər, bu möhtəşəm bağ Stansi Şəmkir yolunun düz qırağında yerləşir. 100 metr məsafəsi var həmən bağdan. Çox rahat bir yerdədir və qarşıda da İpək yolu yerləşir. Yəni hər bir yola yaxındır. Çox möhtəşəm bir yerdir. Sizlərə bu bağımızı geniş bir şəkildə təqdim edəcəm dəyərli müştərilər. Çınar TV-nin efirindən hər kəs salamlayıram və bu günləri satışda olan bu möhtəşəm